Instagram sosial şəbəkəsində Instagram Stories bölməsində yeni funksiya birbaşa canlı yayım işə düşüb. Azvijans xəbər verir ki, Instagram Stories-də canlı yayımın müddəti 1 saatdan artıq olmayacaq. Real rejimdə yayım zamanı istifadəçilərin şərhi, yuxarı hissədə isə videonu izləyən şəxslərin sayı göstəriləcək. Canlı yayım başlayan kimi izləyicilər bu barədə xəbərdarlıq alacaq. Bu arada efirin bitməsindən sonra videonu yaddaşda saxlamaq olmur. Canlı yayım dərhal itir. Şirkətdən bildirilib ki, istifadəçilər bu funksiyanı mərhəlli şəkildə istifadə edəcək. Tətbiqin yeni versiyasında həmçinin bir və ya bir neçə şəxsa göndərilməsi mümkün olan yoxa çıxan foto və videolar funksiyası da əlavə olunub. Şəxs videoya baxdıqdan sonra onlar dərhal silinəcək.